Hansı yana eriyelliyim? Hansı yana gedim ki? O ağaca, o yuvaya indi necə deyim ki? Qışdı qışdan sonrası və günəşin çıxması və işığın yanması hələ gecə lampası yolu aydınladırsa zülmətdən qutarmırsa səni gün də işıq da hələ çıxdığın yolda istəmədiyin yerə aparırsa gedirsə uçmaq arzulayırsa amma uça bilmirsə ağacın budağında qanadlı xəyal quran o sərçəcik uşaq da hara getsin o uşaq? Hara getsin o uşaq qanadları yoxdursa arzuları heçdirsə bir uşaqlıq yanından yuxu olub keçdirsə qanadlı xəyalları uzaqlara köçdüsə daha hər şey gecdirsə hansı yana əl yerliyim? Hansı yana üst tutum? Ağac, ağac, ay ağac səni necə unudum? Uşaq, uşaq, ay uşaq, səni necə unudum? Necə unutmaq olur? Görəsən gedənləri. Necə unutmaq olur? Görəsən ölənləri.